Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 106 illiyini qeyd edir. Bugünə kimi bu haqda saysız-hesabsız məqalələr yazılıb, süjetlər çəkilib, filmlər lentə alınıb. Ələxsus da müxtəlif qoşun növləri, hərbi birlik və birləşmələr, o cümlədən müxtəlif dövrlərdə döyüşlərdə iştirak edən və şücaət göstərən ayrı-ayrı şəxslər haqda. Amma əksər hallarda silahlı qüvvələri şəxsi heyətlə təmin edən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin fəaliyyətindən yan keçilib. Qeyd etməliyəm ki, məhz bu struktur silahlı qüvvələrin yeni kadrlarla təmin olunmasında, ölkənin müdafiə potensialının artırılmasında və müxtəlif çağırışlara hazır olmasında mühüm rol oynayır. Əziz tamaşaçılar, Qarabağ xronikasına baxırsınız. Sizinlə mən Fərdin İsazadə. Hər vaxtınız xeyir olsun. Müasir Azərbaycan ordusunun təməli hələ 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən qoyulub. Həmin dövrdə Hərbiyyə Nazirliyi adlanan bu qurum yarandığı gündən həm daxili, həm də xarici təhdidlərlə üzləşir. Ölkənin qərbində Sürməli, Bedibasar, Göyçə, Dərələyə, Zəngəzur mahallarında, Naxçıvan, Qazax və Qarabağ ərazilərində erməni daşnaq silahlılarına, şimaldan cənuba, şərqdən qərbə kimi isə bolşevik və onları dəstəkləyən ölkə daxili qüvvələrə qarşı döyüşlər aparır. Silah-sursat və şəxsi heyət çatışmazlığı ilə. Bu azmış kimi, baş verən siyasi proseslər də ordunun formalaşmasına ciddi təsir göstərib. Cəmi 2 il ərzində 5 hökumət dəyişib. Bu dəyişikliklər Hərbiyyə Nazirliyindən də yan keçməyib. Qısa müddət ərzində bütün ölkə ərazisində döyüşlər aparan bu quruma 3 dəfə yeni rəhbər təyin edilir. Eyni hadisələr 1-ci Qarabağ müharibəsi dövründə də yaşanır. Təcavüzə məruz qalan Azərbaycan Respublikasında ölkə daxili siyasi çaxnaşma o həddə çatmışdı ki, 1991-93-cü illər ərzində ölkənin müdafiəsini təşkil edən quruma 9 rəhbər təyin edilmişdi. Bu xaotik idarə etmə hər iki dövrdə ölkənin ictimai-siyasi sabitliyinə, iqtisadi inkişafına, müdafiə və döyüş qabiliyyətinə sarsıdıcı zərbələr vurmuşdu. Ölkəni idarə edənlərə qarşı inamsızlıq yaratmışdı. 2020-ci ildə qismən səfərbərlik elan edildikdə el arasında bayınqamat adlanan bu ərazilərdə insan izdihamı müşahidə olunurdu. Bu darvazadan içəri keçmək mümkün deyildi. Amma bu izdihama rəğmən ordu sıralarına cəlb olunma prosesində bir sistemlilik müşahidə olunurdu. 1-ci Qarabağ müharibəsi dövründən fərqli olaraq gənclərimiz metro stansiyaları qarşısında zorla avtobusa basılıb cəhbə bölgəsinə göndərilmirdi. Yadınızdadırsa, həmin dövrdə gənclər polis gördüyü də Ablava İskəndər qışqırıb, özləri də gizlənirdi və həmyaşlarına da bir işarə verirdi. 2-ci Qarabağ müharibəsi dövründə döyüşlərə insanlarımız könüllü şəkildə qatılmaq üçün bayınqamatlara müraciət edirdi. Qeydiyyata düşməyənlər isə birbaşa cəhbə bölgəsinə yollanırdı. 90-cı illərdən fərqli olaraq bu dəfə polis insanlarımızın qarşısına alırdı ki, cəhbədə şəxsi heyətlə bağlı hər hansı bir çətinlik yaşanmır. Bütün əsgərlər bıçaq salamat gəlsin! Şəhərə gedirik almağa inşallah. Allahın izni ilə, qələbə ilə qayıdırıq.
Doğrudan da, 2020-ci ildə biz Azərbaycan ordusunun yüksək peşəkarlıq səviyyəsinin şahidi olduq. Əks hücum əməliyyatlarına başlayan hərbçilərimiz bütün istiqamətlər üzrə yalnız irəli getdi. Kəndləri, qəsəbələri, şəhərləri və rayon mərkəzlərini azad edə-edə. Ordunu əlavə canlı qüvvə ilə təmin edən isə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti oldu. Qurumun səfərbər etdiyi şəxsi heyətin sayı ilə bağlı məlumatları sizə verə bilməyəcəyik. Bu rəqəmlər məxfilik qrifi altında olan informasiyadır. Amma onu deyə bilərik ki, xidmətin Azərbaycan ordusuna göndərdiyi şəxsi heyətin sayı əlavə bir orduya bərabər idi. Düzdür, onların hamısı döyüşlərdə iştirak etməsə də, aidiyyəti olan yerlərdə, hazır vəziyyətdə əmr gözləyirlər. Bundan əlavə, xidmət silahlı qüvvələrin sifarişləri əsasında ordunu tələb olunan sayda hərbi nəqliyyat vasitələri ilə də təmin edir. Bugün müşahidələrimiz onu göstərir ki, Azərbaycanın hərbi siyasi rəhbərliyi ölkənin son 100 illik hərb tarixini detallı şəkildə incələyib nəticələr çıxarıb. O cümlədən, 2020-ci il 2-ci Qarabağ müharibəsində həyata keçirilən əməliyyatlardan. Odur ki, şəxsi heyətin hazırlığı prosesinə bugün daha çox önəm verilir. Mütəmadi olaraq, ehtiyatda olan hərbi qulluqçular hərbi toplanışlara cəlb edilir. Xeyr, bu yeni bir müharibəyə hazırlıq prosesi deyil. Lakin, sülh istəyiriksə, döyüşə hazır olmalıyıq. Bir sözlə, 1993-2020-ci illər ərzində Azərbaycanda həyata keçirilən islahatlar səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətini də əhatə edib. Bugün tam əminliklə deyə bilərik ki, bu qurum artıq vayenkomat şinelindən çıxıb, müasir tələb və çağırışlara cavab verir. Xidmətin işi maksimum şəffaflıq və çeviklik üzərində qurulub. Bu da öz növbəsində vətəndaş məmnuniyyətinin təmin edilməsinə hədəflənən bir məsələdir. Bir sözlə, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətini cəmiyyət və silahlı qüvvələr arasında bir körpü adlandırsaq, yanılmarıq. Məhz bu islahatların nəticəsidir ki, biz istər 2020-ci il 2-ci Qarabağ müharibəsində, istərsə də 2023-cü il lokal xarakterli antiterror tədbirləri çərçivəsində polisdən gizlənən, döyüşlərdən yayınan gənclik deyil, döyüşə sözdə deyil, əməldə hazır olan məğrur Azərbaycan gəncliyini gördük. Biz azad ölkədə yaşayırıq, sabitlik olan ölkədə yaşayırıq, özünə güvənən ölkədə yaşayırıq. Biz haqlı olaraq fəxr edirik ki, biz Azərbaycan vətəndaşlarıyıq. Və əlbəttə ki, gənclər həm öz gələcək həyatını düzgün müəyyən etmək üçün və eyni zamanda dövlətə maksimum xeyir vermək üçün fəal olmalıdırlar. Və mən bu sözləri deməklə eyni zamanda Azərbaycan gənclərinə həm ürək sözlərimi deyirəm, həm də ki, təşəkkür sözümü deyirəm. Çünki bir çox hallarda, xüsusilə vətən müharibəsində gənclərin rolu həll edici olmuşdur və biz haqlı olaraq gənclərimizlə fəxr edə bilərik. Xülasə, Azərbaycan həm 1918-20, həm də 1991-93-cü illərdə demək olar ki, eyni aqibətlə üzləşib. Siyasi ambisiyalarla hərəkət edən ayrı-ayrı fərdlər girdikləri bu təhlükəli oyunda əlləri altında olan siyasi-iqtisadi potensialı və insan resurslarını düzgün qiymətləndirib səfərbər edə bilməyiblər. Nəticə də göz qabağında. Hər iki dövrdə bu siyasət Azərbaycan xalqına qanı, canı və torpaqları bahasına başa gəlib. Kimin 20-ci il, 2-ci Qarabağ müharibəsi.
Bu döyüşlər bizə göstərdi ki, Azərbaycan rəhbərliyinin 1993-cü ildən bu yana iqtisadi, siyasi və hərbi sahədə atdığı addımlar real politik konsepsiyasına hesablanan gedişlər imiş. Elə insan resurslarının da düzgün səfərbər edilməsi bu siyasətin tərkib hissəsi olub. Nəticə də göz qabağında. Salamat qalın.